Deməli, Göygöl Milli Parkının ən qalın meşəlik ərazilərindəyik və meşəlik ərazidə artıq yolumuz bağlıdır. Buradan irəli gedəcəyimiz məncə mümkün deyil, ona görə də geri qayıdacaq. Bura Göygöl Milli Parkında Göygölün mənbə hissəsidir. Gördüyünüz bu çay isə Axsu çayıdır. Axsu çayı bu hissədən sonra Göygölə qovuşur və qarşıda görkən o gözəl göl yaranır.